Salam əleykum əziz tamaşaçılar, patpiçiklər. Yenə bir gün xudası avtosin avtosonumuza növbətdə gedəcəyin tərəf tamaşanı satdıq. Yəni şu YouTube-dan görüb durub yenə xudası qalasa Qazaxıstan Calanbik yenəkən dostumuz. Məsələn yenə ağa yaxşı günlərə minmək nəsib et ki, indi il təbriklər bir kapçı olan kilitlərini bərib oturmaq nəsib et ki, razımızsa bizə də. Rəhmət, Xudası razı biz yəni ona salib bərabərimiz xudası aksiya tam bu vardıdan. Şundan mücazlara xudası nadidir, razı etib salib bərib tutmuz benzinlərindən. Bugün 22-ci il 2022-ci il avtosent salonumuza gələrsə, xidmətdə olsam mən maşınlardan bayına. Əsə heydə verərsə, Canambik. Hey.